uşağınız hələ danışmır və ya kəkəliyir, məktəbə getmək istəmir, həm yaşıdları ilə ünsiyyətə girmir. Yeni yetmə övladınızı zərərli vərdişlərdən necə uzaq tutacağınızı düşünürsünüz? Ailənizdə yaranan ən xırda problemlər böyük münaqişələrə səbəb olur. Bu və digər sualların cavabını həftə içi 5 gün saat 14:20-də Logosla danışır psixoloqda tapacaqsınız. Ailənizin psixoloji sağlamlığını bizə etibar edin. Hər birinizi xoş gördük, hörmətli tamaşaçılar. Logosla danışır psixoloq efirdədir. Proqramımızı bilirsiniz ki, Logos Psixoloji və Nitq İnkişaf Mərkəzi təqdim edir. Sponsorumuz isə Aminostil dərman preparatıdır. Biz aminostili təklif edirik. Amin turşuları ilə zəngin, damcı formalı aminostil ilə uşaqlarınız sürətlə inkişaf edəcək, rahat qidalanacaqlar. Heç bir zərər olmayan bu məhlul immun sistemini gücləndirir və körpələrinizi müxtəlif xəstəliklərdən qoruyur. Uşaqlarda əqli və fiziki inkişafın, boyun uzanmasına və nitqin yaxşılaşmasına təsir göstərir. Aminostil yalnız uşaqlar yox, böyüklər də qəbul edə bilər. Aminostil sağlam inkişafın sağlam təməli. Məhlulu apteklərdən reseptsiz əldə edə bilərsiniz. Hörmətli tamaşaçılar, yəqin ki, razılaşarsınız ki, ailə çox gözəl, lakin məsuliyyətli bir qurumdur. Düzdür, ailə qurmaq asandır, lakin onu qoruyub saxlamaq biraz çətin məsələdir, məsuliyyətlidir həqiqətən. Çünki bilirsiniz ki, ailələrdə bəzən zaman-zaman münaqişələr olur, problemlər yaranır və maraqlıdır. Son zamanlar da əslində bu cür problemlər daha çox yaşanır. İstər gənc ailələrdə olsun, istər biraz artıq bir müddət keçibdir, bir 10 il, 15 il qurulmuş ailələrdə də hətta problemlər yarana bilir. Və qərara gəldik ki, Logos olaraq, Logosla danışır psixoloq olaraq bilirsiniz ki, hər zaman sizin ehtiyacınız olacaq, psixoloji baxımdan ehtiyacınız olan mövzularla bağlı sizə məlumatlar verək. Ona görə bugün biz ailə daxili problemlər və onların həlli yolları haqqında sizə məlumat verəcəyik. Studiyamızda çox peşəkar bir mütəxəssis əyləşib. Ona görə düşünürəm ki, ailələrin ehtiyacı olduğu, eşitmək istədiyi, bəlkə də hardasa həqiqətən də onların ailəsində yaranan o problemlərə kömək olacaq. Bugün bizim mütəxəssisimiz məlumatlar verəcək. Mən həmən studiya nömrələrimizi xatırladıram. 012-404-3110 canlı bağlantı nömrəmizdir. Düşünürəm ki, belə deyə də çəkinməyə, sıxılmağa ehtiyac yoxdur. Bir problem varsa, onun həlli də var və onun həll etməyə çalışarıq. Yəni, buradan əlimizdən gələni edərik. Ona görə zəng edin, narahat olmayın. Və 050-325-46-48 bizim WhatsApp nömrəmizdir. Orada yaza bilərsiniz. Və nəhayət, mən studiyamızın qonağını təqdim edirəm. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin Yasamal filialının klinik psixologu Ceyran Həsənli studiyamızdadır. Xoş gördük, Ceyran xanım. Xoş gördük, Vəfa xanım. Tamaşaçılar da xoş gördük. Bugünkü mövzuda ailə problemləri mövzusunda danışmaq mənim üçün çox vacibdir. Çünki hər gün bundan qarşılaşdıram və bu, aktual bir mövzudur. Əslində, bizim cəmiyyətimiz, xalqımız ailə dəyərləri ilə həmişə örnək olan bir cəmiyyət olub. İnşallah bu həmişə belə davam eləyər. Sadəcə indi bir qədər Avropaya açılmaq, bəzi informasiya axınının çox olması bəzən ailələrə mənfi təsir göstərir. Amma bunun qarşısını almaq çox düzgün vurğuladınız ki, heç də çox da çətin deyil. Biz bunun öhdəsindən çox gözəl gəlirik. Bunu mən bütün məsuliyyətimlə deyirəm. Və ailə qurmaq asandır dediniz. Mən deyərdim ki, həqiqətən də ailə qurmamışdan əvvəl cütlüklər əgər müraciət eləsəydilər, bu çox daha yaxşı olardı. Çünki bir xəstəliyi, məsələn, deyirik ki, müalicə eləməkdən daha rahat, onun qarşısını almaqdır da, bizə profilaktika eləməkdir. Çünki ona görə də əvvəldən cütlüklər bir-birlərini daha yaxın tanısalar, bir-birlərinin zəif tərəflərini bilsələr, travmalarını bilsələr və yaxud da xasiyyətlərini daha yaxından tanısalar bir-birlərini, gələcəkdə problemlər xeyli azalar. Bə
Bəli. Ümumiyyətlə, Ceyran xanım, çox doğru vurğuladınız ki, bu ailə qurulmamışdan öncə əslində önləm almaq lazımdır. Bəzi şeylərin, gələcəkdə yaşanacaq şeylərin qarşısını almaq üçün həm cütlüklər bir-birini yaxşı tanımalıdır, həm də ümumiyyətlə, ailə nədir? Bu ailədə bu insanların üzərinə düşəcək öhdəliklər nədir? Və qarşı tərəfdən gözləntiləri nədir? Və insanın özünün o ailəyə verəcəyi nədir? Bax, biraz bu haqda danışaq ki, çünki düzdür, deyirik, ailəmə qurmaq çətindir, amma indi görürəm ki, çox rahatlıqla cütlüklər evlənə bilirlər. Yəni, bir hisslər yaranır, sevgi yaranır, bunu edirlər. Ancaq sonradan, sanki dərk etmədən bunu edirlər. Öncədən bir bu məsuliyyəti bilmək lazımdırmı? Əlbəttə. Ümumiyyətlə, mən deyərdim ki, o tanışlıq prosesi heç olmasa bir il çəkməlidir ki, insanlar bir-birlərini yaxşı-yaxşı tanısınlar. Çünki bu aşiqlik dönəmi də bir iki ilə yaxın çəkir. Bu dönəm bitdikdən sonra artıq dostluq münasibətləri, insanlıq münasibətləri başlayır və bir çox şeylər nəzərdən qaçırılıbsa, bu zaman problemlər ortaya çıxır. Çünki aşiq insanın, deyirlər, gözü kör olur, bəzən görmür də. Ona görə bir yaxşı söz var ki, evlənməmişdən öncə gözünü dörd aç. Amma evlənəndən sonra bir gözünü də yum. Yəni, biraz güzəşdə get. Ona görə də... Çox gözəl bir sözdür. Bunu bir də təkrarlayın, gənclərimiz eşitsinlər. Deməli, evlənməmişdən öncə gözünü dörd aç. Evlənəndən sonra bir gözünü yum. Yəni, evlənəndən sonra artıq güzəşdə etmək olar bəzi şeyləri. Biraz güzəşdə getmək, nəzərə almaq. Çünki ailə çox vacibdir. Həqiqətən də yaxşı bir söz var, deyilər, xoşbəxt o insandır ki, o ailəsində xoşbəxtdir. Və cəmiyyət də insanlardan, ailələrdən təşkil olunub və biz cəmiyyətimiz üçün əlimizdən gələni eləməliyik, xüsusilə də uşaqlar varsa. Bir məqamı qeyd edelim, bəzən mən məsələn gənclərlə də çox işləyirəm, ailələrlə də ailə terapiyası da aparım, cütlüklərlə. Bəzən valideynlər belə bir söz deyirlər, övladlarını gətirəndə, deyirəm ki, görürəm ki, məsələn, valideyndə hər hansı bir travma var, qorxu var, deyirəm ki, siz gəlin ayrıca fərdi terapiyaya. Deyir ki, mən üçün çox vacib deyil, Ceyran xanım, əsas uşaqdır. Mən üçün önəmli uşaqdır. Amma bir şey nəzərdən qaçırmayaq ki, uşaqlarımız üçün bizim onlara olan münasibətimizdən daha vacib bizim ailə kimi bir-birimizə olan münasibət, ata-ananın bir-birinə olan münasibətidir. Çünki bir uşaq güvəndiyi iki insanın mehriban olduğunu, xoşbəxt olduğunu görürsə, möhkəm təməl üzərində ailəni görürsə, uşaq nə olur, özünü qiymətləndirməsi artır. Daha uğurlu olur həyatda, daha çox risk alır və özünə daha çox güvənir bu insan kimi, yaxşı yetişir. Ona görə də bunu nəzərdən qaçırtmaq lazım deyil. Birinci, özümüzdən başlamalıyıq, sonra ətrafımıza yaxşı təsir göstərməliyik. Bir də mən sizə deyim ki, dediniz ki, nə gözləyir, kim nə gözləyir? Bu çox önəmlidir. Çünki hamımız, hər birimiz ayrı-ayrı bir ailədən gəlmişik, bir ayrı bir mühitdə böyümüşük. Hər hansı bir travmalarımız da olub həyatda. Və gəlirik bir ailədə, əvvəldən danışılmayıb, heç bir şey müzakirə olunmayıb, kimin vəzifəsi nədir, kim kimdən nə gözləyir, mənəvi tərəfdən nə gözləyir, fiziki kömək baxımından nə gözləyir və xırda-xırda problemlər yığılır, bəzən içinə atılır, susulur və kriz formasında ortaya çıxır və bəzən xırda bir şeyin üzərində bir patlama baş verir. Bəli. Və ailə daxili problemlərdə daha çox hansı psixoloji problemlərdən daha doğrusu qaynaqlanır? Bu haqda biz Ceyran xanıma, daha doğrusu mən sual verəcəm və təbii ki, sizə də bu maraqlı olacaq bilirəm. Bir daha xatırladıram, 012-404-3110 canlı bağlantı nömrəmizdir və 050-325-46-48 WhatsApp nömrəmizdir. Yazın, görək sizin ailənizdə sizin narahat edən nədir? Ümumiyyətlə, Ceyran xanım, belə bir sual vermək istəyirəm. Ümumiyyətlə, bütün bu problemlərin həm də bir təkan verən o ola bilərmi ki, insanlar elə o problem, içində bir problem varsa, bir narazılıq, bir inciklik varsa, onu danışaraq çözmürlər. Sadəcə kimsə içində nə isə tutur və o onun içində yığılır, bir kinə çevrilir və artıq bundan da insanın özündə də bir psixoloji, yəqin gərginlik yaranır və beləcə də münaqişələr olur. Amma əsas sualım budur ki, daha çox hansı psixoloji problemlərlə sizə, məsəl üçün, ailədən müraciət edirlər? Əsasən, mən sizə deyim ki, bir-birindən söhbət eləməyi bacaran, normal oturub danışmağı, mübahisəni normal şəkildə, hətta mübahisə də normal şəkildə olmalıdır. Ola bilər mübahisə. Bacaran ailələrdə çox az konflikt olur. Amma əksinə, dediyiniz kimi, içinə atan, ünsiyyətdən qaçan və yaxud da agresiv şəkildə davranan ailələrdə əlbəttə ki, problemlər çox olur. Ümumiyyətlə, ünsiyyət burada çox vacibdir. Ünsiyyətli bacarıq, ünsiyyət bacarığı. Ünsiyyət üç formada əsas qurulur. Bunun ikisi yanlışdır, biri doğrudur. Amma biz bilmədən, insanlar bilmədən çox vaxt o iki yanlış eləyirlər.
Birinci yanlış içine atmaqdır, söyləməməkdir. Bu zaman həm problem həll olmur, həm insan psixosomatik xəstəliklər əmələ gəlir. Özünüz bilirsiniz ki, psixoloji problemlərin nəticəsində çox zaman orqanlar pozulur, fəaliyyəti pozulur, sağlıq problemləri yaranır. Problem də həll olmur. İkincisi oldu ki, agresiv şəkildə həll edirlər. Burada da ünsiyyət daha da pozulur və insanlar bir-birlərindən uzaq düşürlər. Ən doğrusu odur ki, vaxtında yavaş-yavaş təmkinlə problemini, istəyini, gözləntini demək. Etirazını belə bildirmək. Etirazını bildirmək, nə hiss elədiyini demək. Yəni, sadəcə nə hiss elədiyini deyirsənsə və bir söz var psixologiyada, məndili. Yəni, qarşı tərəfi günahlandırmadan mənə pis təsir eləyir. Filan-filan, məsələn, davranışın, hərəkətin, hadisə mənə çox pis təsir. Mən özümü pis hiss eləyirəm. Haqsızlığa uğramış hiss eləyirəm. Necə hiss etdiyini sadəcə deyirsən və o insan özünü günahlandırılmamış görürsə və sən ona mədəni formada fikrini bildirirsənsə, əlbəttə ki, normal insan bunu nəzərə alacaq. Ümumiyyətlə, Ceyran xanım, ünsiyyət mədəniyyəti, danışıq mədəniyyəti, bu da bir ayrıca bir mədəniyyətdir ki, bunu insanlar yəqin ki, bilmirəm, özləri özlərində, kiçiklikdən, körpəlikdən bu gələn bir şeydir, bunu da inkişaf etdirmək lazımdır. Ceyran xanıma sual verəcəm, amma sualın cavabını reklam, belə deyək, bizim məlumatımız var, ondan sonra alacaq. Ümumiyyətlə, insanın xarakteri dəyişə bilərmi? Mən bu sualı sizə niyə verirəm? Çünki hansı səbəblərdən, deyək ki, iki cütlük arasında, yəni hansı səbəb deyəndə xarakter hansı xüsusiyyətindən o münaqişələr yaranır. Və ola bilərmi ki, əslində insan onu dərk eləsin ki, bax, mənim bu xarakterimlə bu münaqişə yarandı. Bəlkə mən bunu özümdə tərbiyələndirim, yəni tərbiyələndirim o mənada ki, bunu çalışım etməyim. Bir dəfə etdim, iki dəfə etdim, amma o bir dəfə də etməyim. Bu sualın cavabını sizdən alacaq. Düşünürəm ki, elə hər şeyin bəlkə də təməlində də budurur. İnsan özü özümlə bacarmalıdır ilk öncə. Və hörmətli tamaşaçılar, bizim sponsorumuz bilirsiniz ki, Unity Company şirkətinin Aminostil dərman preparatıdır. Aminostil əvəz olunan və əvəz olunmayan zülal kompleksindən ibarət preparatdır. Nevroloji statuslu uşaqlara, əsəbilik, yuxusuzluq hallarında, iştah zəifləməsi, boydan geri qalan, immunitet, yaddaş zəifliyi, çəki defisiti olan uşaqlara, nitqin gecikməsi və kəkələmə, xroniki xəstəliklər keçirilmiş uşaqlara, əməliyyat sonrası sağalma müddətində və bir çox xəstəliklərin müalicəsində uşaqlarla yanaşı böyüklərə də tövsiyə olunur. Qeyd edim ki, bütün apteklərdən reseptsiz əldə edə bilərsiniz. Və artıq tamaşaçımız var xəttdə və bilirsiniz ki, ümumiyyətlə, hörmətli tamaşaçılar, psixoloqa getdikdə də müəyyən bir məsələ ilə bağlı hər zaman anonimlik qorunur. Bu, logos da bir mənalı şəkildə belədir. Elə indi də tamaşaçımız var, adını soruşmayacaq və alo deyirik. Alo. Mən istəyərdim ki, tamaşaçımız bir daha bizimlə əlaqə saxlası. Çox maraqlıdır onun sualı nə idi, problemi nə idi. Bir dənə də elanı nəzərinizə çatdırın, hörməti tamaşaçılar. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin ənənəvi müasir Azərbaycan qadını 5 layihəsinə yenidən start verir. Bu layihə çərçivəsində keçiriləcək görüşdə siz Azərbaycanın sayılıb seçilən, çalışdığı sahədə və ailədə uğur qazanan qadınları ilə tanış olacaq, onların uğurunun sirlərini öyrənəcəksiniz. Bu layihədə bacarıq və qabiliyyətlərini reallaşdırmaqda çətinlik çəkən, problem və psixoloji sıxıntılar yaşayan və ümumiyyətlə cəmiyyətdə özünü təsdiq etmək istəyən xanımlarımız iştirak edə bilərlər. Layihədə iştirak etmək üçün 055 976 48 46 nömrəsi ilə əlaqə saxlayıb ətraflı məlumat əldə edə bilərsiniz. Biz isə davam edirik və Ceyran xanım, sualımın cavabını almaq istəyirəm. Hansı xarakterlər, hansı xüsusiyyətlər hər iki tərəfdən problemlərin yaranması səbəb olur? Birinci olaraq onu deyim ki, bir olğun insanın iki əsas xüsusiyyəti olmalıdır ki, bu onu normal insan kimi formalaşdırır. Birinci dürüstlük, ikinci zəhmətkeşlik. Ailədə də sizə deyim ki, çox vaxt bir-birinə güvənmədikləri təqdirdə, yəni dürüstlük olmadığı təqdirdə problemlər çoxalır. Yəni biz deyirik həmişə sevgi, güvən, hörmət, həqiqətən diqqət, bunlar çox vacibdir, qayğı. Amma mən deyərdim ki, birinci yerdə dürüstlük gəlir. Çünki əgər dürüstlük olmazsa, bəzən sevgi də azala bilər.
Amma dürüstlük olarsa, insanlar bir-birini daha da çox qiymətləndirərlər, daha çox bir-birinə yaxınlaşa bilərlər. Bu dürüstlük onların arasındakı bu problemləri çözməyə qadirdir. Ona görə də hər bir insan özündə bunu inkişaf elətdirməlidir və eləcə də övladlarımızda inkişaf elətdirməliyik. Ondan sonra isə, bilirsiniz, hər bir insanın, hər birimizin müəyyən bir keyfiyyətlərimiz var, xüsusiyyətlərimiz var. Dediyim ki, birinci etibarlı insan olmaq, ünsiyyətçil insan olmağımız, nə qədər güvənilir bir insan olmağımız, qənaətçilik, bunlar hamısı ailədə vacibdir. Yəni, punktuallıq, ədalətli olub olmamağımız və bu xüsusiyyətlər hər bir insanda aşağı-yuxarı var. Amma bəzən ailə bir araya gəlir, iki nəfər, eyni xüsusiyyət birində aşırı ola bilər, birində çox aşağı ola bilər. Bu zaman ailədə krizlər qaçılmaz olur. Bəs o an bir anlayış göstərmək, deyək ki, birində o yüksək olan tərəfdə, deyək ki, o dediyiniz xüsusiyyətlər daha yüksəkdir, digərində daha azdır. Yəni, bir anlayış, kompromisə getmək sanki yoxdur biraz. Bu varmı belə bir şey? Bəli, zaten getməmək və yaxud da onu çözə bilməmək. İnsanlar, bilirsiniz, konfliktlə elə bir yerə gəlib çatırlar ki, bəzən haradan başladığı, nələr cərəyan etdiyi artıq yaddan çıxır. O qədər böyük kriz yaranır ki də, yəni arada məsafə yaranır. Biz də ailə terapiyasına məhz bunu eləyirik. Əvvəlcə baxırıq, problemlə gəlib insanlar. Əvvəlcə baxırıq, nə baş verir, nə baş verir, nə oldu, nə vaxtdan yarandı. Bu çox önəmlidir. Nəyin nəticəsində problem yarandı və bu ailəyə nə qədər təsir edir, nə qədər müddətdir ki, bu baş verir. Ondan sonra isə biz baxırıq ki, bu problemdə hər iki tərəfin hansı gözləntisi var, nə istəkləri nədir, ehtiyacları nədir, nə ödənilmir və bu konfliktə gətirib çıxarır, bu insanın incikliyinə gətirib çıxarır. Biz bunu analiz edib tapandan sonra hər iki tərəfə bunu izah edirik. Və ondan sonra onların bir araya gəlməsi üçün variantlar düşünürük hamımız birlikdə, ailə ilə birlikdə. Hansı variantlar elə bilərik? Gəlin, o 100 dəfə eşitməkdən bir dəfə görmək yaxşı. Mən konkret bir misal çəkim. Hansı ki, bir ailə müraciət edib, bir konfliktdir. Amma inanın ki, hər bir insanın fikirləri, düşüncələri, gözləntiləri, travmaları tamam fərqlidir. Amma bu, bir konfliktə gətirib çıxarır. Məsələn, xanım, bəylə zaman problemi yaşayırlar. Harasa gedəndə tez-tez bunlarda konflikt baş verir. Çünki həyat yoldaşı onu tələsdirir, gecikəndə çox əsəbləşir və xanım da bundan inciyir. Və hər dəfə bu konflikt olur. Tez-tez ailədə bu konflikt baş verir. Baxırıq ki, həyat yoldaşından, məsələn, bəylə danışanda ki, nədən siz bu qədər narahat olursunuz? O deyir ki, bilirsiniz, zaman mənim üçün çox önəmlidir. Mən zamanımı boşa xərcləmək istəmirəm. Mən istəyirəm ki, yəni, hər şey vaxtında olsun. Mən o zamanı başqa bir şeyə istifadə edə bilərəm. Və analiz eləyəndə görürük ki, onun ailəsində o qədər zamana qarşı diqqət olub ki, valideynlər həmişə övladına deyiblər ki, zamanı boşa xərcləmə, zamanı heç vaxt pulla almaq olmaz. Amma haqlıdır mı, Ceyran xanım? Bəy haqlıdır mı? Haradasa haqlıdır. Haradasa hər iki tərəf haqlıdır. Xanımla danışırıq ki, nədən bu baş verir, siz nədən bu qədər narahat olursunuz? O deyir ki, bilirsiniz və analiz eləyirik biraz ailəsinə, gedirik əvvəlki ailəsinə. O deyir ki, bilirsiniz, o mənə nəzərə almır, mənə düşünmür, mən xanımam, hazırlaşmama vaxt gedir. Baxırıq ki, ailədə necə olub? Ailədə baskı ilə böyüyüb xanım. O nəzərə almayıblar. Hər dəfə onun üzərində çox məsuliyyət qoyublar. Səhv eləyəndə çox danlanıb, hər şeyə görə danlanıb və bu onda travma qalıb. O deyir ki, o mənə nəzərə almır. Çünki onun travması, zəif nöqtəsi odur, nəzərə alınmamaq. Və biz nə edirik? Həyat yoldaşına izah edirik ki, yoldaşınızın narahatlığı onun nəzərə alınmaması duyğusu ilə bağlıdır. O düşünür ki, siz onu düşünmürsünüz. Və buna görə narahat olur. Və xanıma izah edirik ki, yoldaşınız sizi nəzərə almadığından bunu eləmir. Sadəcə zaman onun üçün çox dəyərlidir. Və nə edirik? Onlar hərəsi bir adım atıb, qızıl ortaya gəlməlidirlər. Yəni, xanım bir az yoldaşının zamanına dəyər verməlidir, biraz daha diqqətli olmalıdır. O məqamlarda bəy yoldaşına qarşı biraz səbirli olmağı öyrənməlidir. Və düşünürəm ki, Ceyran xanım, ümumiyyətlə, hər bir ailədə, onsuz da istər-istəməz, hər bir ailənin öz qanunları var. Bəli, daxili qanunları var. Həqiqətən də, çünki dediyimiz kimi bir qurumdur, kiçik bir qurumdur, ona görə daxili qanunları var. Və bu qanunlar ortaq olaraq yazılsın, hazırlansın. Mən bunu tam ciddi şəkildə deyirəm, yəni bir ciddi şəkildə bu yazılsın. Və siz dediyiniz kimi xanım da riayət etsin, bəy də
qayda riayət için ve yazanlar çoxdur. Mən istəyirəm səsləndirəm Ceyran xanım. Deməli yazırlar ki mən 10 ildir ailəliyəm, 2 övladım var. Övladlarımın xətrinə çalışıram ki ailəmi qoruyum, saxlayım, amma artıq görürəm ki gücüm çatmır. Heç cür yoldaşımla yola getmirik, nə edə bilərəm? Ümumiyyətlə Ceyran xanım, bəzən olur ki, deyək ki tam hətta sevgi ilə ailə quran insanların belə 10 ildən sonra sevgisi də bitə bilər. Ümumiyyətlə yola getməyə də bilərlər, amma övladları var. Siz necə yanaşırsınız bir psixoloq kimi? Övladların xatirinə ailəni illaha da qoruyub saxlamaq, yola getmirlər amma münaqişələr, konfliktlər elementar olaraq bu insanlar artıq bir-birlərini qaldıra bilmirlər. Bəli. Doğrudur mu bunu sürdürmək, bu ailəni sürdürmək? O şəkildə xeyir. Ailəni qorumaq lazımdır əlbəttə ki, amma o şəkildə qorumağın mənası yoxdur. Bu o demək deyil ki, ayrılsınlar. Bu o deməkdir ki, məsələni həll eləmək lazımdır. Ümumiyyətlə xanım 10 il deyib 10 il kriz dövrüdür. Yəni 10 ildən sonra ailənin 1 il, 3 il, 10 il belə kriz dövrləri var. Yəni rahat olsun, bilsin ki, bu sadəcə onda deyil, başqa ailələrdə də 10 ildən sonra kriz baş verir. Və əgər övladlarını düşünürlərsə, gözəl yaşayıb onları xoşbəxt eləməlidir və bunun üçün ailə terapiyasının çox böyük faydası var. Bəli. Yəni mən faktla deyə bilərəm ki, ailə gəlib ki, ayrı-ayrı evlərdə yaşayırlar artıq və deyirlər ki, heç bir mənası yoxdur bizim terapiyaya gəlməyimizin. Xanım tək gəlib ki, sadəcə mən əsəblərim korlanıb onun qarşısını almaq istəyirəm. Amma biz onları dəvət eləyib terapiya keçəndən sonra bu gün onlar çox gözəl bir ailədirlər və həyatlarını xoşbəxt şəkildə sürdürürlər. Bəli, Ceyran xanım, vaxtımız çox azdır, yazanlar da çoxdur. Bir sual da səsləndirirəm, ondan sonra terapiyalara keçəcəyik. Çünki, hörmətli tamaşaçılar, bu cür ailə daxili problemlərdə Logos'da Ceyran xanım olsun, digər klinik psixoloqlar olsun, ailə terapiyaları həyata keçirirlər. Bu haqda danışacaq. Və bir xanım yazır ki, mən deməli 4 illik evliliyim var, 2 uşağımız var. Yoldaşımla aramızda hər şey yaxşı idi. Bu son 1 ildə yoldaşım dəyişdi. Ailəsindən bacısı ilə münaqişəmiz oldu. Ondan sonra mənimlə çox köbutu, pis sözlər şiddət göstərir. Mən nə edə bilərəm? Orada bayaq dediyiniz kimi onlar psixoloqa mütləq müraciət eləməlidirlər. Çünki burada artıq şiddət var, burada artıq ünsiyyət çox korlanıb. Bu xanıma yardım edək. Xanım özünü necə aparsın? Ən yaxşısı burada əgər qarşı tərəfdən çox şiddət varsa araya bir qədər məsafə qoymaq lazımdır. Sakitləşmək. Və siz əgər sakitsizsə, qarşı tərəf sizin üstünüzə gəlməyəcək. Reaksiya verməmək, sakit olmaq və danışmaq qarşı tərəflə ki, nə qədər biz bir-birimizi qırırıq, mən istəyirəm ki, biz bir qədər məsafə qoyaq. Məsafə dedikdə siz nəyə nəzərdə tutursunuz? Başqa evlərdən mi yaşamaq, yoxsa eyni evdə yaşayıb, sadəcə biraz ünsiyyəti azaltmaq? Ünsiyyəti biraz azaltmaq, maksimum azaltmaq ki, bir özlərinə gəlsinlər, özlərinə kənardan baxa bilsinlər. Və inanın ki, bir neçə seansa onların münasibəti çox xeyli dəyişə bilər terapiya müddətində. Çünki biz terapiyada neyiniyirik? Yəni, hər iki tərəfin narahatlığını, bir tərəf nə gözləyir, nələrdən narazıdır. Və ailə terapiyasında belə bir şey var. Əgər bir tərəf nədənsə narazıdırsa, o biri tərəf də mütləq nədənsə narazıdır. Ola bilməz ki, bir tərəfli olsun. Yəni, demək ki, orada deyir ki, həyat yoldaşım mənə şiddət göstərir. Həyat yoldaşından da soruşsaq, o da deyəcək ki, xanımın filan-filan hərəkətləri mənə narahat eləyir. Və biz neyinəcəyik? İkisinin də narazı olduğu məqamları yazacaq və bir-bir siz bu addımı atacaqsınız, siz bu addımı atacaqsınız. Və gələrək yavaş-yavaş qızıl ortada görüşəcəksiniz. Amma Ceyran xanım, siz bilirsiniz ki, bizim bəylərimiz əslində həqiqətən də ailə üçün bəylər əlindən gələni edirlər, qayğı keçdilər, çalışırlar ki, əllərindən gəldiyi qədər ailələri yaxşı yaşasın, istər xanımları, istər övladları. Amma bu məsələlərdə, məsəl üçün, bir xanım desə ki, elə bu xanım, gedək bir psixologa, bilirsiniz ki, çox da bir mənalı qarşılanmayacaq, hətta çox etirazlar istəməyəcək getmək. Bir tərəfli terapiya mümkündürmü? Yəni, siz bunu edə bilirsinizmi ailədən? Mümkündür. Əslində, bir tərəfli terapiyalarımız da olur siz dediyiniz səbəblərdən. Amma çox vaxt axırda bəyi də terapiya cəlb eləyirik. O bizə... Necə edirsiniz onu? Çox maraqlıdır. Çünki o yoldaşındakı dəyişikliyi görərək özü gəlir. Özü gəlir. Onda artıq inam yaranır bizə. Ən azından bəy xanımını gətirdikdə, yəqin ki, orada gözləyir. Gözləyir. Bəy yoldaşındakı dəyişiklikləri evdə hiss eləyir və özü də artıq terapiyaya inam yaranır və müraciət eləyir. Amma ikisi də birdən gələndə, yəni iki qat işimiz asanlaşır. Çünki hər iki tərəfin fikirlərini alırıq. Əslində, bəylər gələndən sonra çox sevinirlər ki, yəni onları da dinləyirik, onların da ehtiyaclarını, istədiklərini nəzərə alırıq və proses qarşılıqlı gedir.
Amma bir tərəfli də aparanda çox effektləri olur, yəni effektləri var. Ceren xanım, inanın o qədər yazanlar var. Mən təşəkkür edirəm yazdığınız üçün, izlədiyiniz üçün. Amma o qədər uzun-uzun belə ailə problemləri yazılır. Mən vaxt dolayından yəni çatdıra bilmirəm. Bir xanım da yazır ki, hətta xanım adını da çəkir. İndi mən çəkməyəcəm əslində adınızı. Yazırlar ki, yenə 4 illik ailəliyəm. Qaynatam qaynanamdan 15 ildə ayrılıb və öz ailəsi var. Mən həm qaynatamın ikinci həyat yoldaşı ilə münasibət saxlamıram. O qadının həm səmimiyyətinə inanmıram, həm də qaynanama xatir o qadınla danışmaq istəmirəm. Amma qaynatam mənə də yoldaşıma da deyir ki, o qadınla da münasibət saxlayım. Mən nə edim? Və yazır ki, qeyd edim ki, yoldaşım atasına xatir onun yoldaşı ilə arada danışır, amma qaynanam bunu bilmir. Mən ortaq yol tapa bilmirəm. Necə edim? Deməli, xanım qalıb nəinki iki yol arasında, xanım 4 yol arasında qalıb. Yəni, yoldaşının da valideynləri arasında qalıb. Əslində, istəmədiyin insanla münasibət saxlamaq, xüsusilə də yəni, çox yaxınlığınız yoxdursa, yəni vacib deyilsə, məcbur deyil, məcbur eləmək düzgün deyil. Çünki deyil etdi ki, mən istəmirəm, səmimiyyətinə inanmıram. Səmimiyyətinə inanmırsa, bunu oturub danışmaq olar. Yəni, qaynatası da danışa bilər, yoldaşı ilə danışa bilər ki, o insanla münasibət saxlamaq məni narahat eləyir. Yəni, məni üzür, mən inciyirəm bundan. Əgər, yenə deyirəm, hər dəsə kompromisa gedə bilirsə, yəni, bir qədər yeri varsa, yoldaşı gedirsə kompromisa, o da bir qədər kompromisa gedə bilər. O, onsuz da qaynatasını da, onun yoldaşını da yoldaşına görə tanıyır, düzdürmü? Bəli. Yoldaşı kompromisa gedir. Gedə bilirsə, geçsin, əgər çox böyük problemlərə səbəb olursa. Amma düşünürəm ki, yəni, burada bir ortaq məxrəc, oturub danışaraq, ortaq məxrəcə gəlmək olar. Bəli, hər şey danışaraq həll olunur, həqiqətən. Danışaraq, çox danışan, hər şeyi müzakirə eləyən ailələrdə konflikt çox az olur. Ümumiyyətlə, konflikt olmayan ailə yoxdur, mübahisə aşağı-yuxarı olur. Elə ailələr var ki, tamamilə danışmırlar, susqunluqdur və deyirlər ki, biz yaxşı ailəyik. Amma bəzən elə ailələrdə hər bir şey bitmiş olur, münasibət bitmiş olur. O daha da ağırdır. Heç özləri də bilmədən. Özləri də bilmədən. Ona görə danışmaq, mübahisə eləmək, doğru şəkildə mübahisə eləmək bacarığı da olmalıdır ailələrdə. Və mən xatırladım ki, hörmətli tamaşaçılar, biz sabah da efirdəyik və sabah Xırdalan filialının baş uşaq psixologu Sevda Məmmətli ilə uşaqlarda yaranan diqqət əksikliyi və hiperaktivlikdən danışacaq. Diqqətiniz bizdə olsun, çünki bilirəm ki, şikayət edirsiniz, uşağım dərsi oxuyur, öyrənə bilmir və ya dərsə gedir, oradakı müəllimin dediklərini yadında saxlamır və çox hiperaktivdir. Bu cür ailədə uşaqlar varsa, sabah mütləq bizi izləyin. Ceren xanım, siz terapiyalarda nə edirsiniz? Çünki çox maraqlanırlar. Məsələn, çünki deyirlər ki, psixoloq nə edir ümumiyyətlə? Ümumiyyətlə, tutaq ki, bir ailə müraciət edib. Mən sizə deyim ki, elə vaxt olur ki, ailə müraciət edib, iki tərəfdən biri depresiyadadır. Hər hansı bir stres yaşayıb, qorxu yaşayıb, travma yaşayıb, depresiyadadır. Təsəvvür edin ki, onun depresiyası ailəyə yansıyır və münasibətlərinə yansıyır. Qarşı tərəf bunu başa düşmür. Çox maraqlıdır ki, bizim hər hansı bir fiziki problemimiz olanda, dişimiz ağrıyanda, başımız ağrıyanda həmən düşünürük ki, həkimə getmək lazımdır. Amma ruhi narahatlığımız olanda, yəni ruhi narahatlıq deyəndə xəstəlikdən söhbət getmir. Adicə ruh düşkünlüyü olanda, aqressiya olanda, içinə qapanma olanda həmən ağlımıza gəlmir nədənsə müalicə olunmaq. Bunun da öz həkimi var. Biz bunu müalicə edirik də. Və baxırıq ki, bəzən ailə müraciət eləyəndə dediyim kimi görürəm ki, hər hansı tərəfdən birində travma var, aşırı travma var. O zaman mən onu birinci fərdi konsultasiyaya alıram. Çünki bir insan formalaşmayıbsa, öz travmalarını həll eləməyibsa, əlbəttə ki, onun ünsiyyətinə daşıyacaq, münasibətinə daşıyacaq. Birinci onu aradan qaldırırıq. Əgər müalicəlikdirsə, psikiatra yönləndiririk və o travmanı aradan qaldırandan sonra ikisi də artıq normal həyatlarını sürdürə bilirlərsə və konflikt varsa, o zaman bayaq dediyim kimi, baxırıq ki, hər iki tərəf nədən narazıdır. Siz yoldaşınızdan birinci hansı yaxşı cəhətləri var soruşuruq. Məsələn, çünki bu özü insanların ünsiyyətində çox vacibdir və ailədə çox vacibdir təqdir eləmək, bir-birinin yaxşı xüsusiyyətlərini demək və əksinə tənqid eləmək, davranışını yox şəxsiyyətini tənqid və təhqir eləmək bu konfliktlərə gətirib çıxardır. Ona görə də biz birinci yaxşı xüsusiyyətləriniz nədir, nədən razısınız, haçan yaxşı münasibətiniz olub, mütləq ora gedirik, mütləq ki, bir yaxşı münasibətlər olub, düzdürmü, evləni bilərsə, yaxşı bir məqamlar olub, münasibətlər olub. Oradan başlayırıq və sonra nədən narazısınız, nə gözləyirsiniz və nə olmur və bu sizə necə təsir edir. Və sonra dediyim kimi, addım-addım bu
səbir məsələsidir və vaxt məsələsidir. Birdən-birə olmur. Yəni, ancaq 5-6 seansa biz bir xeyli dəyişiklik görürük ailələrdə. Vaxtımız artıq sona çatdı demək olar ki, 2-3 sözlə gözəl, xoşbəxt ailənin sirri. Gözəl xoşbəxt ailənin sirri bir-birinə güzəştə gedə bilmək, söhbət edə bilmək və mənəvi dəyərləri artıra bilmək. Mütləq mənəvi dəyərlər çox önəmlidir. Təşəkkür edirəm Ceyran xanım gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, studiyamızın qonağı Logos Psixoloji və Netki İnkişaf Mərkəzinin Yasamal filialının klinik psixologu Ceyran Həsənliydi. Mən isə geyimimə görə Mari Fashion-a dərin təşəkkür edirəm. Mari Alt Xət Fashion Instagram səhifəsindən yeni gözəl kolleksiyanı izləyə bilərsiniz. Sabah görüşərik, hələlik.